Bəs salam arz edirəm siz əziz və möhtərəm bu proqramı görənlərə və mənim səsimi eşidənlərə. Mən Cəlil Cəliliyəm. Bugünkü proqramımızda sizin xidmətinizdəyəm Həmbəsliqi İnsani Bərnaməsindən. Həmbəsliqi İnsani Bərnaməsi hər gün saat 5-i 1-dən ta 5-yarıma kimi televizyon kanalı Cədiddən pəxş olur. Biz proqramlarda səy edirik Azərbaycan mərdumunun xalqı, Azərbaycanın yaşayan insanların zindeqanlığına məruf olan məsalim uğrunda danışaq və müxtəlif ərazilərdə sahib nəzərlərlə müsahibəyə oturaq. Bugünkü qonağımız Sultanəli Vərqayıdır ki, xidmətinizdə lazımdır mərif eləyən və tanısınız, çoxlarınız tanısınız onu, Sultanəli Vərqayını. Sultanəli Vərqayının bugün Azərbaycanda 1324-25'də nə ittifaqlar düşdüyü umurda danışacaq. Bilirsiniz ki, 1324-25'də Azər ayında çoxlu ittifaqlar düşdü Azərbaycanda və İranda. Və Azər ayından da ki, çoxlar keçmibdir, 3-4 gündə Azər ayından keçirdik və indi də ki, o günkü ittifaqlar mordu bəhsidir, müxtəlif mühafirin arasında, müxtəlif əhsab-ı siyasının arasında, dövlətlərin arasında mordu bəhsidir və müxtəlif təhsillər oradan vardır. Mən isə bugün Sultanəli Vərqayı ilə bu mordda danışaq. Sultanəli Vərqayı, bərnamıza xoş gəlibsiniz. Buradan deyirəm, təşəkkür edin. Sultanəli Vərqayı, siz bir dənə məqalə, gözəl bir məqalə yazmışdınız, mən onu gördüm sizin səhifənizdə, Facebook səhifənizdə. Adını qoymuşdunuz Fatihan Çəkərdən, mənzuruz Azərbaycandaydı, mən onu oxudum. Lütfən bu ortaya biraz tozu verin ki, cəriyən nədir və o günlərdə nə ittifala gəldi, geçdi, nələ düşdü və sizin o şeylər ki, tarixdə oxudunuz, oradan biraz tozu verin bizim şərəmənlərimizdə, bilənlərimizdə. Bəli. 13 sənə dedin, Azərbaycan ittifakları ki düşdü 1324 və 25'də. Bunun barəsində təhlillər, təfsirlər, siyasi, ideoloji, işte oruç bəhsələr çox olubdur. Olur da, əmin də olacaq. Amma mən o məqalədə istədim bir dənə bir ayrı baxışdan, qəziyyə baxan, bir ayrı zaviyyədən baxın məsələsinə. O Fatih Hansı Şəhərdən də buna nazir idi ki, mən oxuyanı özümlə o məqalədə səhvdən apardım yanına bax o illərə. Və Miyanlıqda iki dənə ittifak düşmüşdü. O ittifaklara baxmaqla, okuyanlarla, həm okumağa baxmaqla görsədən ki, buna baxmayaraq ki, Fransız deyir, o bu amili biqanədir, bu ona deyib qanadıqları yox. Şeylər ki, əməldə bunlar neyin edilir? Biz iki dənə Fatih ilə üzbəz olduq. 1324'də Milli Hükumət fəth elədi, Fatih edib, 1325'də Şahan Hükumət. İndi mən istəyirəm ona bir işıq salaq onun üstünün vaqiyələrə bax. Ehtimalən nümunələriniz var idi, o nümunələri siz işarə edəsiniz. Bəli. Azər ayının 24-25-i 1324, gedik Miyanlaba. Miyanlabın padiqanı 34 gün müqavimətdən sonra təslim olur. Əvvəl istəyirəm burada... Kimə təslim olur bağışlayın? Yeni Demokrata. Yeni Demokratın Nirulayçı mühasirə edib bir padiqanı 34 gün müqavimətdən sonra təslim olur. Əvvəl mən istəyirəm, bəhsə hələ davam verməmişdən qabaq, burada buna bir dayanam bunun üstündə. Bilik ki, Təbrizdə padiqan təslim olub, Rumiyyədə olub, Həyyirdə olub, təribən demək olamayanda biz o axır şəhərlər ki, padiqan təslim olub. Və bilik ki, Şahin hükumətdə və onun tərəfdarları da deləmiş, bəlkə Firqi Demokrat sahibi hələfdə Şuhurəvidir. Və bunun da bilik ki, Şuhurəvinin Nirulayı, o zaman gidilə İrana ki, Azərbaycan və İran şümur olan işğalındaydı. Və Rıza Şahın bir ərtişi var idi ki, onun barəsində çox dəbdəbə şəbşəbə ilə danışardı. Bir dənə də cüllatmadı ki, bu ərtişi İrana ciyəndə. Bir dənə də cüllatmadı. Əgər bu Firqi Demokrat onun aləti dəstiydi və Rıza Şahın o işələtdə ərtişi dayanan bir cüllat atamadı. Nəzir oldu mu? Miyanlarının padiqanı 34 gün müqavimət elədi. Deyirlər ki, 800 sərbaz padiqandaymış və onun mühasirə ilə 5000 Firqi Demokratın iruzu. Bəs əgər bu Şuhurəvinin aləti dəstəkdir, onun əsləhəsini eləyə bilərdi, bura Gürcə dağda da 34 günlə qoydu, 800 nəfər, 5000 nəfərin qabağında da yansın. Bəs necədək bəhsimizin üstünə? Padiqan təslim oldu. Bütün dərəcədarlar və əfsərlər hamısının sağlıq, səlamətli və əmniyyəti təzmin oldu və sağ səlamət yola salındırlar öz şəhərlərinə, öz eşiklərinə. Bir nəfərin... Demokratların əmniyyətini təzmin elədi, göndərdi evlərinə.
Bəli, demokratın məsulları, şəhrin mütəmmitləri, Ərtəşin fərmanlıqları ilə danışılır, elə bilər ki, onlara təlim edəməyəcək. Və bir nəfərin boynundan da qan tökülmədi, sağ salamı hamısı getdilər öz şəhərlərini, öz evlərini, öz eşiklərini. İndi tarixə fayrıq qabağa, bir il keçir üstündə. Firqi Demokrat Hükumət-i Milli Azərbaycan bir il hükumətdən sonra müxtəlif iştibahların əsasında və ümumların başlığında iki dənə. Bir, Şuravi hükumətinə çox eytimad edib onu ittiq eləməli və 2000-ci ərbaqla və əməllaşlarla təklifin bir yolu eləməli. İki dənə ümumiyyətən bu dəlil və müstədəmin ayrı dəlilləri görə də Şahın nirusunun qabağında, mərkəzi dövlətin nirusunun qabağında davam gətirilmədi. Və qafılan kurda əvvəli müqavimətlər kisimli topu, təyyarı utanmışı Ərtəşi Şahin qabağında. Onda mən müqavimət dəsturu gəldi. Hamısı fədailər əsləhədən qoydular, getdilər, bir yazı qaçdılar Şuhrəviyə, bir yazı Ərağı, bu yana, bu yana. Bulası şəhərlərin çoxu heç Ərtəş yetişməmişdən qabaq da boşalmışdı. Yəni, heç müqavimət yox idi. Ərtəş deyil bir dənə şəhərə ki, müqavimət yoxdur öyle. Əz sonra bunlardan bir dəmi yanında. Mən bu söhbətləri bir dənə kitabın üzündən deyirəm, onun Bestibam istinadına müraciə eləyəm ki, Miyanlavın barəsində yazıbdır və özü də bir dənə kamilən müvərrixi ki, həm Şahın ədəbiyyatın və həm də Cümhuriyyət İslam ədəbiyyatın işlərdir. Eynən onların sözləri Firqənin barəsində deyir və kitabının da o fəsli Qailəyi Azərbaycan adını qoyur. Müşəxəssədə Qailədir nə bilik nəmənədir. Və orada təkinlə ki, əlindən gəlib, yaman deməkdən, pis deməkdən, muzdur, biqanə, amirli ilə filan, mən əsigəməyib. Yəni, mən onun öz kitabından, söhbətləri ki, deyirəm, onun öz kitabından. İndi firqə sınıb, Miyanlaqda gəlibdirlər, iş düşübdür Şahın tərəflərlərinin əlində. Deyir ki, Ərtəş hələ yetişməmişdən qabaq, cəmaat özü töküldülər, firqənin başçılarını tutdular, bəndə saldırlar bir layiq. Mən özüm bir dənə səhnəsinə o deyir, yəni yazan müəllif, şahid edim ki, cəmaət necə münsəzim dəstələrdə bir nəfər ki, adı Nuruz Vahididir və Karxana Gəddə, yəni Münqət Çayxanasında orada firqənin adamlarından idi ki, ehtimalən o da məsələn, ehtimalən məsulü təşkilatı, hizbiyyə, məsələn, rəhbəri sindik, bayı qarıcıran, qarıcıran və banimi qarıcıran işləymiş. Ki, onun övünə nədir, dəstə-dəstə hücumiyyət yedilər və öv işin talan elədilər, hər nəminəsi bu ayda səhdilər apardılar. Və yazısını idamə verir ki, və belə bir səhnələr şəhərin ayrı məhəllələrində və məntəqələrində də oldu. Biz görürük ki, hələ burada Fatihlər, Ərtəşi də hələ bir qurduz gəlməmiş, nə o oyunlardan çıxırlar. Gəlirlər bir dənə difasız bir kariyərin övünü talan eləməyə. Və müəllim idi, şayəd o birisi bir dənə əşinçidir, o fəali hizbiydi, onları övlərini dağıdırlar və Xanəli adında mutiyi, Xanəli mutiyi ki, bəxşidar imiyanda budur, onu edəm edir, o da dara çəkirlər. Və sonra da Miyanlaqdakı Firqən irilərinin fərmandəhi Sərhənç Quli Subha adında Və bir dənə ayrı fərmanlıqlərdən ki, Ərməniymiş o da, Sərhəmci Aram adında bunları da tutublar apayla Mərağa Fadiqanı deyə demirlər. Bu iki dənə vaqəlini biz qoyaq birbirinin yanına. Bir, 24-də Firqə hakim oldu, Fatih oldu, nə cürəftər elədi və 25-də Şahın Nirulə Fatih oldular, nə cürəftər elədilər. Əlbəttə, Bundan gələk insafdan da keçməyək ki, gələk gecələk ayrı işlə oldu, olmadı. Bizim müvərriximiz yazır ki, bu Firqi Demokrat Fatih olandan sonra və Şahan Nilul Əsinandan sonra bir dənə o şeylə ittifaklı adam ki, şəhərdə düşüb, bir dənə adında adam terör oldu xiyabanda, günün güneyətə sağı, neçə nəfə cüllənə vururlar, qaçırlar və heç vədə də məlum olmuyor kimdir. Bəs məlum olmuyor onun için vurub. Heç yəni firqiyə də bağlamaq olmaz. Amma mən mahalledim bunu adı aparmağından deyəm ki, o Səlim Xan kim idi?
Selimhan bildiğin şehrin mütenafiz devlette adamlarından idi. İşte, təsadüfən 34 gün içi padiqan müqavimət edildi, xərzinə xaricin adam verildi. Onun için devletten pul yoktu, bu tabi imkanatı yoktu, o da əli yetişmeli pul verir. Bunların imkanatı götürmüştü, o xərzin verildi padiqanın. Təsavvür edin, bir tane padiqanın xərzin bir nefer verildi. Ne kadar gerek bu sivriyatdan bir adam olan. İkinci mesele ki, bir de işareliği, bu da ki, ve o Xan Əli Muti'nin idamından söhbət edəndə deyir ki, onu bu cürməçi bir nəfər Əli Əşrəf Xan Əmir Cəfəri adında ki, malik ve fuğdaldır, onun övünü talanmaqda ve onu öldürməkdə nəqşi var idi, bunu görə biləsin dara səhvdir. Ve tozu verdiği adamlardan ki, bir o zərəyəndə varmış, şərh verir, bunu tərifləyir ki, Əli Əşrəf Xan Əmir Cəfəri bir dənə çox böyük malişlərdən biri, Mahmudçuq bir dənə çox yeşər kət və onun dövrübər sıkılış ətlərinin malişi. Mən elə biləmiz təsəvvür edəyəm ki, bir teydat fədailər, firqənin fədailəri, mütiyinin sərdəstərliği ilə gedirlər bunun övünə o kətdə və bunun ənvalın müsaadə edirlər. Oyda yazır ki, talan edirlər, çoxlu malın, sirvətin. Və deyil, çox nəfis şeylər, qiymətli şeylər onun evində və əzrümdə bir dənə bir beyrək ki, adı beyrək qavsər deyilə biləsinə. Bütün qızıldan və neçə kilo vəzni onu tarəcə qayırlar. Çox zəlibdir. Neçə kilo vəz, qızıldan vəzni olan bir dənə bayrağı, bir dənə evdən sual hiss eləmir ki, bu hayran getirib bunu. Bütün əkincilərin, kətlilərin qanın ki, rəsmini çəkib zorundan işlədib, bulundan pulların verməyib, xəxrlərin verməyib, bunu alıb övünə və ehtimalən də bu zor olubdur ki, onu gətiriblər və məmləkətdə və ki, Azərbaycanda dövlətin xəzanəsini təhvil verirdilər. Adı da talan olmayıbdır. Və zalib də budur ki, bu ildə sonra həman adam yazıyı müvərrir ki, bu Əli Əşrəf Xan Əmir Cəfərini bir dənə ayrı Səməd Xan İftixarı, o da ki, bir böyük malişlərdən idi. Bunları Kəbiri Cəli, ki, vəziri postu telegrafıdır milli hükumətdə, bunları tutur o kətdə və bunları yolluyor Təbrizə və Təbrizdə bunlar mühakimə və edam olurlar. Dərhal ki, bu dedi, onu meyandıqda, bu xatirə ki, Xan Əli Mütiyi onu öldürübdü, o da öldürübdülər, onu görə biləsin dara səhətdilər. Yəni, həm əvvələn tənaqud, onun sonra da tamamı o ittifaqat ki, burada düşdü, vəxtə ki, firqə hükuməti müstəqər elədi Myanmarda. Bir teydat Myanmardan qaçdılar. O kim idi? Əvvəl dediğimiz üçün o Ləşkəri Kişvəli məqamat edir ki, qaçmaq yox. Yəni, müsalimətlə yolu sazırlar, firqələrini yürürlər, üzrə getirdilər. Ondan sonra fuğdarlar idi, məllaşlar idi. Ondan sonra mallaların böyük başı o idi Myanmarda Seyid Məhəmməd Vəhidi ki, o Ayətullah Uzmalaydan idi, o idi. Şimdi Myanmarda qalmadı, heç bəhs gördük, Azərbaycanda da qalmadı. Getdi quma, bu müvərrix yazdı ki, onun dilizək deyirəm, getdi bərə təşmili mütalaatı dini. Amma o adam sonra qeydi, vəxtə ki, firqəsini kimlə qeydi, həman Nirula qeydirlər. Həman Ərtiş, həman Ləşkəri kişi verirlər və həman ərbaplar ki, bunların firqə təşrifi müşəxəs eləmədi var, bildiyin iştibaklarından idi. Yəni, bir kədə ərbaplar da ki, tutmuşdu, zindana salmışdı, onları buraxı. Bir dəqiqə vaxtımız vardı. Biraz səhər edirsən. Sən. Bir dəqiqə vaxtımız qalıbdır. Biraz. Bəli, mən istədim bunu deyəm ki, bu vaqələrin üstünə işıq salmaqla biz görürük ki, Fatih olan nə bir adam məşhur. Ola Şahan, Yusuf, o deyilədir də buna bu rəftər elədir. İndi biz tamam o siyasi bəsləyə görə xilacələr, fəqət bir şeylərinə baxaq. Onu görəcəyik ki, həq kiminəndir və kim kimin nəfinə sadiş edir. Kamilən düzdür, dediniz ki, Firqəyi Demokrat hükumət eləyəndə də əlbəttə padqanı ki tutublar, padqanın böyük başların fərmandələri filan bədrəqə eləyiblər, əmniyyətlərin təzmin eləyiblər, yola salıb bölgədə evlərinə. Bəli, onlar Ərtəş Şahənşahı gəldi, Azərbaycanı işğal elədi o zaman, başladı qırmağa və edəm eləməyə. Firqəyi Demokrat adamlardan neçəsiniz yüzlər nəfərini tuturlar, edəm elədi. Bu günahları hətta o adamları ki, məsələn, mallarının əleyhinə, ya məsələn, ərbabların əleyhinə etiraz eləmişlər, qoşulmuşlar Firqəyi Demokrata, ərbabların zülmlərinin əleyhinə etiraz eləmişlər. Onları da tuturlar, çoxları edəm elədi, zindana saldırlar. Bağam bunlar müqayisə eləyəndə çox məmnun ki, bu mürtə bu müqayisələr bizim arada qoydunuz və bizim işləvəndələrimizi bilənlərdən. Ümid varım ki, gələn bərnamələrdə gələsiniz, xidmət üzrə və söhbətlərimizin söhbətlərimizə oturaq.
Bu arada bunu görenlerden hoşçakalın. Bu da ki, televizyonda aşağı ispatda gördüğünüz şumar telefonu tərəqinə bizden təmas olun. Öz nəzaratınızı bu bardamaların modunda bizə yazın və öz vəziyyətinizdən bizə quzarış verin. İstəsəz öz səsinizdən, öz pəyamlarınızı bu bardamalardan paxş edə bilərik. Ya səsizlərinizdən müsahibə edə bilərik sizlərdən. Sizin hamınıza xoşlu gecə gündüz arzulayıram. Xoşçakalasınız.